Perşembe pazar ona nonki ye. Misafir olup ruhum aniden kalbine. Markas, sesim de çıkmır. Hoş geldin. Salam, bu da bizim size restoran, Ali Usta restoranının adından. Başta Rəşad müəllim, bir de Hacı Ali müəllimin adından. Aman Allah, aman Allah. Böyle olur da, bütün restoranlar deyirlər ki, biz oraya qonaq gedək. Hoş geldin. Sağ ol. Sevgililer günü keçib gedib. Yok, ne, bayramıdır? 8 Mart'a bir xəbərdir sizə. 8 Mart'ı indirəm, biz qabaqlayırıq. Siz üçün rezervasyon ayrıldı bizim restoranda. Hətta, bəli. Biz tək deyilik ama, yəni Xəzər televiziyası olaraq ola bilər ki, çoxluqla gəldik. Bəli, siz üçün indidən rezervasyon ayrıldı. Yaxşısan, yaxşısan ustam, yaxşısan. Sabahınız xeyir olsun. Bugün, o təmir işləri yazılanda vurulları, müvəqqəti... Narahatçılığa görə üzr istəyirik. Mən də bugün səsimə görə sizdən üzr istəyirəm. Otta, indi yaşımı da deyəcəm də. 35 illik həyatımda ilk dəfədir ki, yəni kiminsə nəfsi mənim səsimi tutub. Belə şey yoxdur. Gözə gəlmiş. Gözə gəlmişəm. Keçən həftə də canlı bir də şey, Mirələmlə duetlər oxudum, Mirələmlə mahnılar oxudum. Götürdüm hamısını da paylaşdım. Yaxşı da komentlər yazdılar. Gözləri dəydi mənə. Ustam. Mən neyiniyə bilərəm səsim açılsın? Siz neyiniyə bilərəm? Aa, iki gündür mənə illıq yumurta çizdirməyə çalışırlar. Südü qaynadıb məsəl üçün, balla süd içirəm də, gecədən süd içirəm. Bal qatırsınız, bir damcı da bal. Bal da qatıram, hə. Amma açılmadı səsim. Pis gözləyib də onda. Pis gözləyib. Allah bilir, o yüzbəz qonşum var, yüzbəz qonşum. O qədər dedi, Allah səsini kəssin, Allah səsini kəssin. Gözün ki, yavaş-yavaş kəsmək istəyir, amma İzləyicilərimizin sevgisi buna imkan verməz məncə. Xoş gəldiniz bir daha. Çox sağ olun. Xoş gəldiniz. Əslində, sakit başladıq, elə bilməyin, bugün kefir sakit olacaq. Bura heç bir səsin, danışığın, səs tonunun heç bir aidiyyatı yoxdur. Ona görə də 2 saat ərzində burada nələr olacaq, nələr. Mərcan toyuqlarımız bişəcək, mənim də səsim açılacaq. Bəli. Bundan sonrası sizdikdir, ustam. Boş. Açıq mənim səsimi. Oldu, bu Mərcan Toğlanın köməyində məhsusu müalicə edəcəm. Başladıq onda. Hə, həftə sonu, əslində, hamının planları olur. Həftə sonu hamı bəri başdan öz planını qurur. Əgər bugün sizin də planlarınızda böyük bir vacibli işlər yoxdursa, bizim filmimizin, Sevgi Romanı filmimizin, bircə dəqiqə gəlirəm canım, Sevgi Romanı filmimizin imza günü olacaq. Ona görə də bu imza günündə hamınızı gözləyirik. Mən, Aksana, Şəhriyar, bütün Sevgi Romanı filminin qəhrəmanları hamınızı gözləyirik. Mən indi, mənim bugün özümə gətirə biləcək mənim söhbətdaşım, mənim tərəf müqavilim bugünkü verilişdə odur. Və mən çox böyük şərəf duyuram ki, o bugün buradadır, mənim yanımdadır. Xoş gəlmişsiniz. Xoş gəldiniz. Xoş gününüz olsun, mənim əzim. Necəsiz? Qapını açın da səhərdən öldüm. Dınq, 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 zınq, zınq, zınq. Mən deyəsən, qulağım da tutulub, Səsim də tutulub, qulağım da tutulub. Məndə deyilədi, qulağım da tutulub, başım da tutulub, hamı da tutulub. Xoş gəlmişsiniz. Çox sağ olun, əzim. Necəsiz? Ay, yaxşı olmağa çalışıram. Həftə sonu o qədər çalışıram. Pozitiv olun, pozitiv olun. Pozitiv oluram, Amma hardansa deyil adamı nəfs, göz, nəzər. Ay, mənim canım, işqam, sən gəmək bu dostum. Heç nə, pişik tükü zadı yandır, bir təri yaxşı olacaq. Nə tükü? Pişik tükü. Buy, durdu. Hədə, pişik tükü deyilər. Məncə, bizim ümumiyyətlə bu mədəniyyət aləmində ən çox nəzər göz götürən sizsiz. Hə, mənəm. Doğrudan.
Doğrudan həqiqətən elədi. Tonka maçıyım mı? Müzik maçıyım mı? Yəni ondan sonra bütün nəzərlər, bütün gözlər onsuz üstünüzdədir. Amma bir qramda dəyişim. Mən sözün açığı sizə bir söz deyim. Ümumiyyətlə, nəzərə inanmıram. Mən inanıram. Çox. Yox, mən inanmıram. Amma son zamanlar, bilməm, qoca aldıqca mənə nəzər dəyir, yoxsa nədir. Son vaxtlar mən bunu özümdə hiss eləmişəm. Amma ümumiyyətlə, mən nəzərə inanmıram. İndi yoldaşım mıdır? Mən hər dəfə harasa gidib gələndə başıma. Ay Allah! Üzəri yəri. Üzəri yəri. Duz yandırır. Bizim o vaxt nənələrimiz duz yandırardı başımıza. Yox, duz yox. Üzərik, üzərik belə. Çevirir, üç dəfə kürəyimə vurur. Mən sözün açığı inanmıram, doğrudan inanmıram. Yəni, üstümə götürmürəm ki, yəni mənə nəzər dəyə bilər. Belə gözəl insanları, xalqımız belə gözəl niyyətlidirlər. Nə bilim, valla, yəni... Gözünüzün içində bu dəqiqə elə bir işıltı var ki, elə bir parlaqlıq var ki... Çox sağ olun. Yəni, məndən fərqli olaraq bugün siz, maşallah, şıqır-şıqır... Amma inanırsınız, mən indi qan təzyiqlə gəlmişəm bura. Qan təzyiqim səhər-səhər durdum, bir yüksəlmişdi. Tez dərman içdim. Çünki mən biraz məsuliyyətli insanam, belə də. Dedim ki, indi verilişə gedirəm, canlı yayımda. Getdim təcili yardımda, ölçdürdüm, bir dənə dərman içdim, gəldim, sizi gördüm. Ümumiyyətlə, bu insanları gördüm. Əhval ruhiyyəm yaxşılaşdı. Ay, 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 birazdan hələ ustamız sizə bir yeməklər pişirəcək ki burada. Doğruda, nə gözəl. Yiyəcəksiniz, içəcəksiniz, səhər-səhər. Nə gözəl, nə gözəl. Ona görə həmçə tapışıram ki, həftə sonları səhər yeməyi yemədən gəlin bura. Bəli. Və bugün, ay Allah səsə bal, bugün şov aləmində əslində dedilər ki, sakitçilikdir, sakitçilikdir. Əmin olun ki, artıq sakitçilik pozulub. Elə pozulub ki, bir-birinə can deyən, bir-birinə dostluq eləyən hər kəs uğurlara sevinməkdənsə, kimisə uğurunun dalınca danışır. Və bugün əslində çox böyük söhbətlərimiz olacaq. Birazdan həmkarım da gələcək. Və indi özünə şov aləmində, indi özünə şov aləmində təzə bir ləqəb qoyan oğlan gəlir. Quzu. Quzu Elvin.
Ay, sabahınız xeyirli olsun. Bir görüşək. Necə bu mahnalan olmayıb səndən? Bu mahnı verərəm heç. Çox qəşəng mahnıdır. Bomba kimi oxuyuram da özüm. Kəşə elə bugünə kimi oxuyardın da bəzi mahnıları özüm. Ay Allah. Hoş gəldin. Təşəkkür eləyirəm. Sabahınız xeyirli olsun. No, kuzu sözüm xətimə dəydi. Yox, da uca bundan sonra qoy elə desinlər. Can. Mənki demagog. Ay Yaşar. Niyə görə quzdur? Mən o bilmədim. Təzə tema var, belə xəbərin yoxdur sənə. Elvin Abdullayev. İçin danışdı mənə səhər-səhər. Can, baxaq zəhmət olmasa görək. Elvin, birazdan baxarıq, yaxşı. Birazdan Elvin baxacaq, görə niyə özünə quzu deyir. Yazıq danışır. Ay, Naybaxan, bugün... Rəhimli ilə müqavilə bağlamışam. Birin onda qalacaq, birin mənə. Bugün şov aləmində ümumiyyətlə sizə bir şey deyim ki, sakit qalmaq qeyri-mümkündür də, yəni. Sakit olsan, deyəcəklər, gəş, filan kəs yox, filan kəs var, filan kəs heç görsənmir, yoxdur. Bu uşaq bütün illərdir. Danışdı, danışdı, danışdı. O belə, bu belə, o belə, bu belə. Ya, denən nə danışdı, da nə danışdı? Nə danışdı? Hə, denə, işte, haqqına danışdı, yoxsa yox? Haqqına danışdı, ne? Amma haqqına danışsa da deyirdi, ya, kişi bəhsi sən, onsa heç kim eşitmir, bayağı musiqi belə gəldi, ara müğənnisi belə getdi, efirlər belə gəldi. Heç kim eşitmir sən onsuz da. Bu ildən söz verib ki, artıq quzu olacaq. Quzu olacaq deyəndə ki... Yox, amma demək lazımdır da. Valla, Naibə xan, demək lazımdır. Yox, demək lazımdır, elə şey olmaz. Çünki efir özü bir mədəniyyətdir, efir insanlara çox böyük təsir vasitəsidir. Siz deməyin, mən danışmayayım, o danışmasın, bu danışmasın. Şəxsən mən də çox üzülürəm ki, bugünkü gündə, yəni bizim dövr tamam var, düz deyil, dövr dəyişib, gənclik dəyişib. Amma mən çox istəyərdim ki, yaxşılığa doğru geçsin, düz deyil bəyimiz. Çünki belə ola bilməz, show biznes bu vəziyyətə gəlib çıxa bilməz. Hər yoldan keçən, küçədən keçən. Müğənni ola bilməz. Bilirsiniz, onda... Nəinki müğənni? Aktrisa. Aktrisa, onu o heç, o bax. O artıq bilirsiniz nədir? Instagram səhifələrini açırsınız, hər yerdə yazılıb aktris. Məsələ burasında ki, pul da yoxdur. Pul da yoxdur, deyəsən ki, pula görə gəlir. Yox. Pul da yoxdur bu. Siz inanırsınız, mən şoktayam. Mənə deyirsiniz ki, efərə niyə çıxmırsan? Mən həvəsim ölüb, mənim. Yəni, mən biz güləşəndə... Efirə çıxmaqla da deyil, siz gəl, ürəkdə olasınız. Yox, başa düşürəmək. Deyirsiniz ki, efirdə görsənmirsiniz, nə bilim, belə çəkilmirsiniz. Yoxsa sosial şəbəkədə bir dənə balaca bir şey paylaşdınız anında və bugünə qədər niyə heç kim maraqlanmırdı? Bir dəfə soruşmurdu, Naybə xanım, necəsiniz, necə oldunuz? Yox, soruşan yoxdur. Keçdi, soruşan yoxdur. Amma bizim gündəmi, bizim ümumiyyətlə insanlarımızı nə maraqlandırır? Naybə xanımın elədiyi hərəkətlər, söhbətləri. Gündəlik həyatı. Gündəlik həyatı. Biz bilirsiniz, açığını deyək də, show biznes öyrətdi də bunu insanlara. Axı, əvvəldən niyə belə deyildi? Biz, show biznes də bulurdu da, hə? Yox, bunlar sonradan gələn gəlir. Bilirsiniz nə oldu, mən sizə deyim. Sonradan gəlir mənim ayəndə. Onlarda da günah yoxdur. Mən sizə bir söz deyim. Bax, mənim yadıma gəlir təzə-təzə show biznes başlayanda bəzi müğənnilərimizi çıxmaq şərti ilə o profesionalları demirəm. Amma sonradan gələn müğənnilər başladılar qalma... Mənim çox yadımdadır, yəni, o dövrlər. Qalma-qal elədilər bunlar. Təxminən neçənci illər? Neçənci illər təsadüf? Təxminən deyim də bu neçənci illər idi. Mən özüm 1999-cu ildən bu işin içindəyəm deyə. Yəni, o keçib dövrləri yadımdadır. Biz ikimiz bərabər bu yoluna gəlir ki, haradasın mən yəni. Sən biraz məndən sonra gəlir, canım. 10 il var. 10 ildən çox. 15 il. Hə, var. 15 ildən çıx şey, aylar. Hə, onu deyirəm də. Gəldilər, məsələn, show biznesə, başladılar qalma-qal. Ona dedi, mən belə eləyəndə deyəmək istəmirəm efirdə. Əvvəldə danışılmış yollan olur. Sonra nə oldu? Sonra bunları başladılar toylara çağırmağa, bunlar pul qazanmağa. Bax, mənim çox yadımdadır. Amma əsl musiqiçilər qaldı kənarda, onları efirlərə çağırmadılar. Yəni, belə bir pis çıxmasın, belə... Diqqət göstərmədilər. Hə, diqqət göstərmədilər onlara. Onlar qaldılar kənarda. Bu gələn gənc nəsildə baxdı, gördü ki, bunlar belə eləyirlər, bunlar pul qazanırlar, bunlar nə bilə, bahalı maşında gəzirlər, bahalı evlər alırlar. Başladılar onlar da danışmağa. Onlar da bu hərəkət eləməyə. Yəni, başladılar təkrar eləməyə. Çünki gördülər ki, əsl musiqi heç kimə lazım deyil. Və insanları buna öyrətdilər. Amma indi insanlar ayılıblar. İndi əsl sənət istəyirlər, əsl musiqi istəyirlər. Serialları götürək. Nə gündə o seriallar? 2013-2014-cü ilə qədər şov biznesə, ümumiyyətlə, səslənən mahnılar hamısı normal
mahnılar olub. 2015-dən bu yana artıq bunun belə deyilir. Siz necədir? Özəl səs yoxdur. Özəl, özünə məxsusluq yoxdur. Ondan sonra musiqi çox o bu millətlərdən yamaq kimi gəlir bizim musiqiyə. Bu səbəbkarı sosial şəbəkədir. Yəni yalnızca odur. Yox, bilirsiniz, indi mənim bugün bunu istəyirlər. Bugün TikTok oxuyan məşhurlaşır. TikTokda ki, yabırçılıqdır, valla. Məşhursan artıq. Yox, biabırçılıq bir siz nədir? Onları efirə buraxırlar. Bax, bu da biabırçılıq. Mən deyəsəydim o vaxt yeni ulduzdan, yox, TikTokdan çıxardım. Amma TikTok olsa, çıxardım TikTokdan, narahat olma. Mən zarabat edirəm. Biz siz çox ucuzlaşdırırlar, sənəti çox. Bir dostumuz var, bu məsələ ilə bağlı yüksək səviyyədə biliklər var. Vay, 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 vay. Amma mən ondan bugün iki qat dəstək istəyirəm. Çünki səsim zədələndiyinə görə çox oxumuşam da. O gün mən də bir paylaşım elədim, Mirəllərlə duet oxudum. Artıq mənə də toylara müğənni kimi çağırırlar. Aha. Kimin gözü dəydi, ay rüzgar? Bəh, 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 bəh. Ay, kilo almaq gözəl istəyir. Hə. Sevirəm mən kilo almaq. Hə, ustam? Gül sizə yaraşır. Siz mənə yaman şımartmısınız, ha? Gələndən güllər, çiçəklər, hədiyələr. Olmaz belə. Borcumuz. İndi görəcəm ki, sosial şəbəkədə direktə yazıblar. Bütün restoranların aşbazları. Dayanmadan yazırlar. Xoş gəldin. Hə, hamıdır, gələk nəsə pişirək orada. Necəsiniz? Gözəl. Ay Allah. Bugün sən öz dostlar, bugün öz dostlarımdır burada. Ay bax xanım, bugün inanın ki, bax səmimi danışan insanlar var burada. Ona görə də danışırıq ki, neçənci illərə təsadüf eləyirdi bu aləmin belə dəyişməyi. Danışdıqca da qocalığınızı boynunuza alır. Riski dəyişdi da, riski dəyişdi. Necə ki, indi aktrisalar peyda olub, seriallarımızda maşallah. Ya bizim Xəzər televiziyasının seriallarında bilirsiniz ki, bizim xalq artistlərimiz, əməkdar artistlərimiz, çox professional, peşəkar bizim böyüklərimiz var. Amma gənc nəsil, inandırım sizi ki, gənc nəsil, çoxunu mən tanımıram. Gənc nəsil... İnsut dövrlərimiz var idi. Seriallarda olanları. Seriallarda olanlar. Necə ki, indi hamı özünə yazıb, modelyer. Çox maraqlıdır. Türklərin bəzi serialları var ki, mən çox izləmirəm, amma görürəm də belə deyim də. O küncdə bucaqda qalmış hansı ki bizim onların çox uzun zamandır yaddan çıxmış aktrisaları, aktyorlarını elə qəşəng şəkildə rol verib efirdə oynadılar, yəni filmdə oynadılar. Qanarlar da qanarlar, hər bir şey, hər şey, bağlı bir həyat. Bizdə Nayibə xanım kimi bir xanıma elə bir qlamurnu, belə deyim də, obraz verə bilərlər ki filmdə. Bizdə Sovet dövründə də elə bil ki, tipaj, hansısa bir tipaj çatışmırıb, tutaq filmdə, məsəl üçün, o tipajı yoldan da tutub gətirə bilərdilər. Amma onun üstündə elə bil, yəni, öyrədirdilər onu. Amma bu düzgün deyil haradasa da, yəni, yoldan keçmə. Bax, bu yaxınlarda, bilmirəm, ya Ukraynada, ya Belarusiyanın nazir, mədəniyyət naziri qadağa qoydu. Yəni, profesional olmayan aktyorlar seriallar çəkilməyəcək. Yəni, qadığa qoyub artıq. Ancaq, abalam, insanlar universitet bitirir, insanlar neçə il teatrlarda işləyir. Necə yəni, mən, tutaq, bugün mən seriala çəkilmirəm. Axı, mən burada can qoymuşam. Bəs filmlər? Bu sənətdə. Niyə bu gün filmlərdə də elədi? Axı, mən qalıram kənarda. Tutaq, seriala yoldan keçən, heç bir bu sənətdən başa çıxmayan bir insan. Gedir, məsələn, tutaq, tanışı var, əmsi oğludur, xalası oğludur. Bir mafiya yaradıblar. Tutaq, onlar çəkilir və pulu da onlar qazanır. Bəs mən haradan pul qazanmalıyam? Ax, bu mənim sənətimdir də, düzdür. Nayibə xanım, yaxud da bir başqa bir tərəfi var, o da nədən ibarətdir? Birinin çox gözəl pulu var və o hansısa bir serialı maliyyələşdirir. O da da deyir ki, məsələn, istəyirəm filan kəsir. Mən başqa... Oradan deyirsiniz. Mən başqa... Çox biznesi bilirəm, o sahəni bilmirəm deyirsiniz. Yox, onu mən bilmirdim. Bizim Xəzərin seriallarında maşallah. Necə deyir? Kim deyir? Sponsor deyir onu. Baxın, mən istəyirəm. Birinin yaxşı pulu var. Serialı ümumiyyətlə maliyyələşdirir. Sponsor pul qoyur da serialı. Pul qoyur serialın çəkilməsi üçün. O deyir ki, mən istəyirəm onu Nayibə xanım çəkilsin. O gün bazım ilə yetmişəm, qulaq as. O gün bazım ilə yetmişəm. Bazım oğlum deyir ki, day, ona bax, balkonda dayanmışdı. Deyirəm ki, mən baxım. Deyir, oğlana bax, deyir, filan serial var, filan yerdə gedir. Deyirəm, hə, bax, orada başrolda gedir bu oğlan. Deyirəm, ay bala, bu uşaq, bu oğlan şeydə, mağazada satıcıdır. Hə, orada başrolda gedir. 12 ildə evlərinə yerlərləm, dayımıza bax, dayımıza bax, deyirəm. Deyirəm, yəni ki, bu insan, qaqaş da, yəni belə baxırsan ki, yəni,
heç ümumiyyətcə incəsənətlə əlaqəsi yoxdur. Mən xahiş edirəm. Nədir, bu rejissor olur. Onlar özü çox yaxın dostum. Mən xahiş edirəm. Burada müraciət edirəm. Hər halda mənim də sözümü eşidərlər də. Hər halda mən də neçə il bu sənətdə olmuşam. Yəni xalq artistiyəm. Mən müraciət edirəm müəyyən qurumlara sizin verilişiniz vasitəsilə ki, necə ki bax o dediyim respublika ki var, Ukraynada, Belarusiyada, bilmirəm hansısa bir respublikadadır. Yəni bu sənətə daxil olmayan insanlar, professional olmayan insanlar, bizim bax İncəsənət Universiteti var. Orada bizim tələbələrimiz yetişir. Bunların da gələcəyi var. Onları da həvəsdən salmayaq. Çox xahiş edirəm sizdə, müraciət edirəm sizə. Yəni professional olmayan insanları seriala qoymayın, çəkilsinlər. Axı biz də yəni bu sənətin sahibləriyik. Biz o pulu qazana bilmirik və biz hardan pul qazanaq? Yəni hardan qazanaq da seriya? Birinin əmsi oğludur, birinin dayısı oğludur, birinin mən neçə ildir susuram, danışmıram bu barədə. Amma bunun da bir həddi var axı. Yaxşı, mən teatrda oynayıram, amma mən həm də çəkilməliyəm, mənim yaşım gedir, canım gedir. Mən koloritli aktrisayam, hara fırratsız ora fırlanıram. Mən teatrda məsələn oynadığım tamaşalar var, özümü tərifləmirəm ha. Yəni biz Moskvada dolmuşuq, Dünya Türk Festivalında dolmuşuq. Elə sözlər deyiblər. O dövrlərdə doğru. Elə bir dənə pəri cadunu deyim, mən Haqverdiyevin pəri cadunda oynamışam, Şamama cadunu. İnsanlar belə mat qalmışlar orada, o festivalda. Rusların özü, tənqidçilər özləri. Yəni necə olur? Sağ olsun dövlət mənə qayğı göstərib, diqqət göstərib. Amma mən də çəkilmək istəyirəm, mən də pul qazanmaq istəyirəm. Elə bir tutaq bizim cavan aktrisalarımız var, baş teatrın özündə çəkilmirlər. Bilirsiniz necə koloritlidirlər, necə istedadlıdırlar. Qalıblar qıraqda, kimlərsə gəlib seriala çəkilib. Belə bir yabırçılıq olmaz. Xahiş edirəm, buna baxan qurumlar var. Yəni mən çox xahiş edirəm ki, buna diqqət yetirsinlər. Artıq dözmək mümkün deyil. İnstagramı açırsan yazırlar, aktrisa. Baxıram, abulam, bu haranın aktrisası? Aparıcı, hara gedirsən deyir ki, aparıcı aktrisa, bu biyabırçılıqdır. Musiqimiz nə qədər bu? Səsim baxdı deyə mənim. Davleyin baxdım. Əsəbləşim səsim baxdım, Ayba xanım. Təcrü yardım çağırın bizə. Mən onda durmuş kimi qeymdə belə görürəm. Çünki birincisi bu mədəniyyətdən biz danışırıqsa, mən sizin sözünüzü kəsmədim. Sadəcə olaraq mənim həmişə acığım gəlir o sözə ki, məktəb lazım deyil. Ayaqqabı tikən olsan belə sən məktəb keçməlisən. Ona görə bugün bizim incə sənətimiz bugün dedi ki, məktəbi olmayan insanlar gəlirlər bugün sənətə. Məktəb hər şeydə lazımdır. Elə belə aktor ola bilməz. Bu bir adicə sovet dövründə, yəni ofisiant deyirik də biz. O vaxt onların texnikumu var idi. Adici satıcıların texnikumu var idi. Onlar təhsil alırdılar bu günləri. Nəyə görə? Profesionallıq yoxdur. Çünki məktəb yoxdur. Mənim o sözü, mən onun fikrimi bildirmək istədim ki, məktəb hər şeydə vacibdir. Mütləqdir məktəb. Məktəbsiz sənət ola bilməz. Bu həvəs var ki, məsələn, mən aktrisa olmaq üçün, yəni uşaqlıqda bu mənim arzum var. Mən məktəbdə, həyətdə çıxırdım, nə bilim, şal bağlayırdım, onu eləyirdim, bunu eləyirdim. Yəni bu həvəs insanda doğulur. Biz siz nə qədər şal bağlayanlar var, mənim hamısının həvəsi var mı ya? Sən buna görə gəlirsən müğənnidə. Yox, xanım, mənim indi hamısının şal bağlayanın da hamısının həvəsi var. Şeyə marağım var, həvəsim var. O deməkdir ki, mən o işi peşəkarıyam. Mənim içində istedad yoxdursa, əlbəttə sən məktəb ona görə lazım. Bəs nəyə görə mən deyirəm? Sən gəlirsən İncəsənət Universitetində. Sən qabiliyyətin olmalıdır. Sənin müəllimlər qəbul eləmirlər. İkisidən gəlməlidir. Ay oğlum, oğlum, bir də qalır. Mən deyirəm ki, sənin həvəsin var. Gəlirsən İncəsənət Universitetinə, imtihan verirsən, orada müəllimlər var, savadlı insanlar var. Baxır ki, sənin qabiliyyətin yoxdur və sən universitetə keçmirsən qabiliyyətə. O gəldi, birinci qabiliyyət gəldi. Demək, birinci qabiliyyət gəldi. Ay balam, bu qabiliyyət səndə olmalıdır da. Demək, birinci qabiliyyət gəldi. Amma məktəb olmasa, demək, birinci qabiliyyət gəldi. Siz özünüz də deyiniz ki, qabiliyyətiniz varsa qəbul edirəm. Bu mövzunu burada bağlayırıq. Bütün bu lazım deyil. Budun bütün bu mövzunu da açan Elvindir. Elvin. Məktəb olmalıdır. Mən yazıl bayaqdan. Banan yiyən o. Oturmuşam mən burada. Xahiş edirəm. Bizim efirimiz pozitivdir. Deyirik, görürük, əylənirik. Elvin, sənə lazım idi demək ki, bu işin məktəbi var, kursları var. Hamımız gözəl şeydir. O yolları da keçmişik. Qabiliyyət imtihanı verib girmişəm mən. Mən qafanın bildir sularından bəhrələnmiş bir insan kimi. Bu məsələyə son qoyuram.
təhsili bilən girə bilmir, qabiliyyəti verə bilən girir. Hə, təhsili ver. Mən artıq, mən artıq universitetə daxil olanda televiziyada aparıcıydım. Amma yenə də mən qabiliyyət imtihanından keçdim. Ona görə çıxıb, mən sənə razıyam. Azərbaycan. Demək, o şey olar. Və düz deyir, mən o aktrisaları, mən o aktrisaları görəndə çıxılar serialda yaxılıram. Ən azından, ən azından sən səhnə danışığı keçirsən. Məktəb budur. Düzdür. Ən azından səhnə mədəniyyəti var. Sınının biri bir qəpiyinə. Yox, mən, mən onun dediyinə, mən hörmətlə yanaşıram, oğlanın da dediyinə. Prost o getdi, orada oturdu. Yaşar, sən acım ona görə. Acım ona görə. Yox, yox, gəlməsin. Otur orada, otur orada. Gəlmə bura. O gəlsə, mən durub çıxıb gedəcəm. Qalmaqallı efirlər bizi onsuz da bəs eləyir. Maşallah ki, bugün hansı kanalı qoyursan, hansı verici baxırsan, orada hamı bir verir, kırır. Mən qalmaqal eləmirəm burada. Mən onun fikrinə hörmətlə yanaşıram. Sadəcə olaraq, bu bilirsiniz necə, o məktəb lazım deyil sözü mənə həmişə əsəbləşdirir. Çünki adi bir, yenə deyirəm, ayaqqabı düzəldən insanlar tikən insanların özünə də bir məktəb keçirlər ki, sən bacarasan o. Yəni, mən amma yenə də o məktəbi keçmək üçün baxmaq lazımdır. O əlində qıyığı tuta bilir, yoxsa yox. Hə də olsun. Yəni, söhbət odur. Bəli. Olsun da, bəs universitet nəyə görədir? İnci sənə də universitet nəyə görə gedirlər? Yenə eyni fikirdəsiniz. Sadəcə olaraq bir məxrəcə gələ bilmirsiniz. Yaşar. Maskada o boyda universitet Yik. Sonuncu dəfə deyirəm. Adam böyüyün yanına durub getməz. Nələr olacaq, nələri hələ davam edirik. Reklamlardan sonra. Bu dəqiqə sosial şəbəkədə hamı kommentlər yazır. Müsahələ, girib oxuyarsan. Mənim səhifəmdə səni yox, elə hamımızdan yazırlar. Mən öyrəşmişəm. Təşəkkür edirəm mən. Adelina Xəz qaleriyasına. Səsimi deyəsən düzəldirəm, yavaş-yavaş Nabixan. Dərs keçərsin mənə, səsimi açım. İlıq yumurta. İlıq yumurta çizdirirlər dünəndən mənə. Adelina Xəz qaleriyası. Bizim baş sponsorumuz, dostlarımız, canlarımız, ciyərlərimiz. Minnətdaram onlara. Adelina Xəz qaleriyasında 8 mart qabağı. Yaşar bəy, siz gedib oradan xəzlər ala bilərsiniz. Xəzlər. Çünki hədiyə veriləsi çox adam çox var. Adamlar var bəl, çox adamlar bəl, var. Adelina Xəz qaleriyasından xəzlərinizi alın, kampaniyalardan istifadə eləyin. Hətta mən özüm bu yaxınlarda bilmişəm ki, kredit şərtləri ilə də Adelinadan xəzlər əldə etmək mümkündür. Ona görə də yaxınlaşın Adelinaya və orada sizə bütün fürsətləri, kampaniyaları deyəcəklər. Hətta aldığınız xəzə xidmət, qulluq yollarını belə başa salacaqlar. Təşəkkür edirəm Adelina Xəz qaleriyasına. Remember not to get too close to stars. They're never gonna give you love like ours. Where did you go? I should know, but it's cold and I don't wanna be lonely. So show me the way home. I can't lose another life. Və bizim mərcan toyuqlarımız. Naybi xanım, Müsələ, iş qadınlarının əlindən tutacaq. Bəli, bax belə hazır, təndirdə pişmiş, hazırca. Bəli, hazır-hazır, heç nə eləmirsən, yağına uzaqbaşı kartoşkadan filan pişirirsən, kartofdan tökürsən yağına, bunu da doğruyursan, yiyirsən. Təndirdə hissə verilmiş bütöv toyuq. Mərcan bugün hamımızı fikirləşir, bütün xanımları fikirləşir. Hətta mərcanı gördüyünüz kimi toppuş, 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 toppuş mərcan toyuqlarda var. Sözün əsl mənasında toppuşdur və heç bir başqa maddədən istifadə olunmur onları belə şişirtmək üçün. Xüsusi qidaları var ki, toyuqlar o qidalarla yemləyirlər. Mərcan premium innovativ yeniliyi olan Second Skin texnologiyası ilə qablaşdırılır. Bu bağlama ikinci dəri kimi məhsul qoruyur. Vakum effekti ilə bağlanan havası tamamilə sorulur və gigiyenik mühit daha da uzun müddətli olur. Belə mühitdə isə toyuq nə eləyir? Öz dadını, ləzzətini saxlayır. Özü də soyuducunun müsbət gözündə 5 gün saxlaya bilərik toyuqları. Yəni qəti qorxusu yoxdur.
bugün artıq biz yediyimizə, içdiyimizə, bütün qidalara önəm veririk. Çünki hər şeydən qorxuruq da, yəni. Ona görə də həyatınızı, necə deyərlər, övladlarınızı, əzizlərinizin qeydinə qalmaq üçün Mərcan toyuqları sizə məsləhət görürük. Bugün Mərcan toyuqlarını gedin, yeyin, birazdan yiyəcəksiniz. Mərcan toyuqlarından dadacıq burada. Və bizim ilbeksimiz, Naybə xanım, üz qulluğu eləyəndə gedirsiniz, siz də glamur xanımlar kimi üzünüzdə ilbizlər gəzir belə. Yox. Yox? Mən qorxuram. Mən də qorxuram. Həm qorxuram, həm də biraz çəkinirəm. Qorxuram. İlbiz üzümdə gəzsə mən yəni, o dünyanı görüb gələrəm. Mən qorxuram. Amma Azərbaycanda bugün Amma artıq ilbeks var. İlbeks. Həmən o ilbizin möcüzəsidir. İlbiz prosedurlarının yerinə artıq evdə asanlıqla bu geldən istifadə edə bilərsiniz. 3 həftə ərzində öz effektini göstərir. Həm üz qırışlarına, ki bizə olsa lazım deyil, üçümüzə də lazım deyil, heç birimizə lazım deyil. Əslində mənə lazımdır, çünki üzündə çox qabıqlar var, çoxlu sayıda. Salih daha yaxşı görür. Görürəm, hə. Çoxlu sayıda qabıqlar var. Elvin qocalıb, Elvinə artıq lazımdır. Ona görə də ilbiz... Uşaq atasıyam, həmən. İki uşaq atasından deyilsin qırışmalıdır, qurban olun. Eyni. Biri olanda qocalmır, hə adam? Yox. Mən onda qoca deyilim. Məsələn, bu misalə qocalmır. Burada qal, belə qal. Misalənin oğlum bilirsin neçə yaşı var, Naybə xanım? Neçə yaşı var? 20. 20, maşallah. İlbeks gel, həm üst sızanaqları, həm yara izləri, həm də qırışlara birə-birdir. 3 həftə ərzində də fərqi görürsünüz. Birazdan bunu açacağım və tətbiq eləyəcəyik. Elə burada da görəcəksiniz. Və bizim mətbəximiz Evroluxdur. Usta, Evrolux mətbəxin yenə altın üstünə gətirmişsiniz. Evroluxda pişən yeməklərin dadına doyum olmaz. Evroluxda hal-hazırda çox böyük kampaniyalar var. 8 Mart qabağı gedib elə hədiyələrinizi də oradan seçə bilərsiniz. Qarşıdan gözəl havalar gəlir, Novruz bayramı gəlir, evin abuhavasını, mətbəxin abuhavasını dəyişmək istəyirsinizsə, elə Evroluxun bütün əşyalarını ala bilərsiniz. Rəngarəng, gözəl həm də endirimli şəkildə. Birazdan hətta sizə qiymətləri belə açıqlayacağım. Hansı məişət əşyası, hansı qiymətdən, hansı qiymətə enib, bu barədə də məlumatınız olacaq. Bax belə. Zarus da. Necəsiz? Çox sağ ol. Yaxşı, sizin yalnız adam necə olar? Nə yiyəcəklər bugün qonaqlarım? Salat yiyəcəklər. Gördüm, əsəblər gərilib. Mən də bir dənə qəşəng döşəməli aş atdım ora. Aaa! Ki? Barışıq aşı! Bəli. Nə danışırsınız? Gördüm. Aaa! Mövzuya uyğun hərəkət elədim ki, əsəblər gərilməsin. Barışıq aşı. Mehribançılıq olsun. Belə şey yoxdur. Barışıq aşı. Aş olan yerdə, yəni ki, mənəli gəlir ki, mehribançılıq olar. Naybə xanım. Ay Naybə xanım. Valla o mənim oğlum yaşına çatırsan da. Yəni mən Allah eləməsin onun üçün. Biz dalaşmadıq. Sadəcə olaraq biz yəni mübahisə elədik. Amma sizə bir şey deyim, çox gözəl mövzuydu. Və müzakirələrin hərə öz payını aldı. Bəli, bəli, bəli. Əsas odur, hərə öz payını aldı. Allah eləməsin o mən ona, mən dəyərli sənətkarımızdır, mən ona... Canlarım. Pis bir şey deməmişəm ona. Siz bizim böyüyümüzsünüz. Ya, yaxşıdır oradan həqiqətən. Röya da indi röyadır da. Röyamızdır. Siz bizim canımız, ciyərimizsiniz. Çox sağ olun, çox sağ olun. Ümumiyyətlə, misalə də yəqin ki, təsdiqlər sözümü. Biz qadınlar bugünə kimi nə inəmişiksə, hansı əzablardan keçmişiksə, hansı yollarla ailə saxlamışıqsa, uşaq böyütmüşüksə, yəni bir evi bir arada tutmağa çalışmışıqsa, bütün o əzab əziyyəti özümüz bilirik. Başqa da heç kim bilmir. Və mənə çox pis təsir elədi ki, Naybə xanımın bir dənə o görüntüsü Instagram səhifələrində, saytlarda yayıldı. Aynur var da o əlimizdə, Aynur. Yəni, insan heç neləmirdi. Yəni, öz evində evini təmir eləyirdi və onu da çəkib paylaşmışdı. Ay Allah, onu da gələyirdi. Görün ki, yəni, nə ilə siz tezədən gündəmə gəldiniz. Və yaxud ona görə sizin danışdıq lafızı mən haqq verirəm ki, gündəmə, yəni, belə gəlməkdənsə, gündəmə hansısa bir böyük filmdə layihədə yer almaqla gətirsinlər. Ay, onu düz deyirsiniz, düz deyirsiniz. Orada bir şeylə mənim, hızla mən elə belə də insanım. Yəni, kömək eləyirdim, elə belə onu da çəkdilər məni, sadəcə olaraq paylaşdı. Bir də gördüm, bütün saytlar başladı yazmağa, nə biləmə. Dedim, burada nə var ki, elə belə də hamı eləmir. Burada nə var ki, elə belə... Amma sizə bir şey deyib, bir sirr açığım. Yəni, o xəbərdən sonra mən gördüm ki, siz yaxşısınız.
Çünki ondan qabaq sınaqınızda o da şey demişdilər ki, ay səhhətində problem var, nasazdır, belədir, elə bir yox, ona görə, yox, həqiqətən. Gündəmə qayıtdınız. Həqiqətən, yox, bilirsiniz, insanlar da çox, məsəl üçün, maraqlanırdılar, zəng eləyirlər, deyirlər. Elə mən açırdım, ancaq indi inanırsınız, lap özüm pis hiss eləyəndə də artıq mənə zəng eləyir, necəsiz? Deyirəm, əlayam, yaxşıyam. Çox yaxşı hiss eləyirəm özümə. Çünki istəmirəm gündəmə ancaq bax bunlarla gələm, nə bilim, nə iləsə gələm. Onu verməyin. Sonra başlayacaqlar yenə onu. Yaxşı. Yaxşı, onu vermirəm. Bugün həftən şənbə günü saat 16:40-da bilirsiniz ki, X mağazımız var. X mağazında da nələr var? Nələr var? Nələr var? Oo. Haradasa görsənməməyin bir səbəbi də buydu ki, yəni çox... Xoşlarına gəlmir ki, təzə adam gəlib. İndi heç kimə klip lazım deyilir. İt dəftərində adları onların heç vaxt olmayacaq. Mən o günü qəbul eləmirəm. Efirləri də seçib gedirik də. Hətta alnının qırışlarına qədər. Mənim ideyalımdır da o. Vogue İtaliya internet jurnalına biz düşdük. Səmimiyyət lazımdır. Səmimi niyyət. X Magazin. Bugün 16:40-da Xəzərdə. Səni mənə havadakı bu əsinti ətrini ötürüb nəfəsində var kəsinti yalvarır içim çölümə qan ağladır gözlərimə apar məni uzaq yerə toxun biraz hislərimə layla çalsın həzin-həzin yuxumda davam etsin ətrin Ovcuma hopsun, cismin uzaqlaşıb getsin. Baxıram eyni nöqtəyə, boğuşuram xəyallarda. Kabus tək gəlir yuxular, sən olmayan rüyalarda. Nur saçan gözlərin, heç də yad deyil amansız ömrümə. Amma vaxt düzgün seçilmədi, girdin zamansız ömrümə. Haray düşür yerə göyə, mən səndən danışan kimi Susursam nəfəsin gəlir, titrəyir qəlbimin simi Cənnətdən qovulan mələk, cəhənnəmə yol alınca Mən cənnətdik, sən günahkar, gəlirəm sənin dalınca Eşqin əlimdə alışır, əllərinə toxunmadan Sən gelirsən, mən gelirəm, sənə doğru yorulmadan. Xatırladır səni mənə. Havadakı bu əsinti ətrini ötürüb nəfəsimdə var kəsinti yalvarır içim şölümə qan ağladır gözlərimə apar məni uzaq yerə toxun biraz hislərimə layla çalsın əzin-əzin yuxumda davam etsin ətrin omcuma hopsun Cismin uzanlaşıb getsin. Bəh. Elvin, ürəyim gedir sənə mahnılar üçün. Uzaq ayarı apardın. Hacan. Mahnılar üçün ürəyim gedir. Minnətdarım, çox sağ ol əzizim. İlham Nami Kemal bizə salam göndərir, Məhbə xanım. Biz də o salam göndəririk. Nə gəsə. Hey, indi yazdı mənə.
Və mən çox sevinirəm ki, mənim verilişimdə bax, elə insanlar qonaq olur. Ötən verilişimizdə də gəldi, sağ olsun. Piyanomuzu qoyduq bura, oxuduq, oynadıq. Nə gözəl. Gül, sevin, səsin gül. Hə? Çox pozitiv xanım. O gündən səsin batandı. Çox, çox pozitivsiz. Keçən həftə duet oxudum, mən mirələnməm, baxmadım, paylaşmışdım. Muğam oxuyurdum, özdə belə şey yoxdur, olmayan səsindən. Nə oxuyuram? Qatar. Qatar nədir? 100%. O nədir? Qatar muğamı. Necə olur o? Bana lazım idi. Bilməyərək də mirələniyirdi. Sənə mirələniyir. Bir də səsini baxdırsın. Ansambul var idi burada, canlı canlı. Bundan sonra bəli eləyəcəm testi səhvdən bazar günləri. Əziz dostumu oxudu. Əziz dostum. Elə onu oxudum, ondan sonra keçdi, getdi. Mən onu Yaşar Nifasında çox bəyənirəm. Yaşar Nifasında? Yaşar Nifasında çox bəyənirəm. Yaşarın tez siz oxuyurum sizlərdə. Səsim yerində deyil mənim. Gələn dəfə bir dənə piyano bəlkə gətirəsən, bir də oxuyaq. Oxu da olamayacaq. Vay. Ancaq bir şey düşdü, bax, buna deyirlər. Hə, oxuyaq. Bayaq, mənlə yapışmışsa, mənlə maraq keçirsən. İki, sabahlı müğənni. Məndən küsüb incidi. Ayrılıb yaz kimi çıxdın evimdən. Əziz dostum məndən küsüb incidin. Ayrılıb yat kimi çıxdın evimdən. O gedən yolları od basıb indi. O gedən yolları od basıb indi. O gedib qalmışam həsrətindən mən. O gedib qalmışam həsətində mən. Bəli, bir də mənim ifam var idi. Yəni. Bir də mənim ifam var idi. Ya Aynur, xatırlayam Aynur. Xanım, verin zümrüdün. Zümo yaşdaşacaq. Bizim Nabi xanım, bizim həqiqətən də o qədər gözəl musiqiləriniz var ki, vaxtımız olanda bir-bir onları istər Yaşar, istər mən və digər sənətçi dostlarımız yenidən aranjman edib onları oxuyuruq. Amma bu yaxınlarda bir türk ifasının heç on mən o xanımı indiyənə kimi görməmişdim. Adı yadında deyil. Mən reklamlarda sizə göstərirəm. O mahnını ifa edib əziz dostumu. O ifası ilə bizə bildirir ki, ay Azərbaycanlılar, ay mənim gözəl insanlarım, o qədər gözəl musiqiləriniz var ki, niyə bu mahnıları ifa eləmirsiniz? Bu insan ifası ilə onu demək istəyib bizə. Mən də onu deyirəm də. Bəs mən də deyirəm, deyirsiniz ki, bayaq dedim ki, bizim Yaşar bəy dedi ki, siz indiki müasir musiqilərə qulaq asmırsınız. Yəni, mən fikrimi çatdıra bilməm. Sadəcə olaraq, yəni, mən o dövrü görmüşəm deyə, o dövrün musiqilərini görmüşəm. İndi siz də qulaq asırsınız. Tamaşalarını, filmlərini. Məni qınamayın. Yəni, mən qanım o musiqilərdən yoğrulubdur. Ona görə mən, çünki o musiqilər, rusların belə bir sözü var. Hətta filmlərə də, yəni, bu günləri də, mən onu filmlər haqqında demək istəyirəm. Dobri filmi. Dobri musiqilər də, yəni muziki. Yəni o zaman deyirlər ki, insan musiqiyə qulaq asanda musiqi insanı saflaşdırır, xəyallar aləmini aparır, insanın qəlbində məhəbbət, sevgi yaradır. İndiki musiqilər, bizim musiqilərimizi demək istəyirəm, o qədər yamaq var. Hindistan, Fars, Ərəb, nə bilim, Türk. Bilirsiniz, məni qulaq asa bilmirəm. Mən qulaq asa bilmirəm də. Yox, bizim ifa elədiyimiz musiqilərdir. Hə, yəni sizə demirəm. Yox, yox, bildim. Yəni bunu Azərbaycan musiqisi adlandırmaq üçün olacaq. Özünə hörmət eləyən müğənni. Mən başa düşürəm. Toylarda bəzən bəstəkar mahnılarını istəmirlər. Yəni bizim... Toylarımız populiləri var. Var, yəni bunları oxuyun. Toylarda nə qədər istəyirsiniz, oxuyun. Oxuyun, mən bir söz demirəm. Yəni, insanlar oynamaq istəyirlər. O deyir, sümumiyyət üçün. Amma çox xahiş edirəm, efirlərdə bunları yaymayın, reklam elə. Qoy bizim gəncliyimizin zövqü başqa cür olsun. Musiqi kökəsində Farsa gedir. Efirdə nə oxuyuruqsa, Nabi xanım, istər toya da geçsək belə, o ev sahibi bizdən o mahnılar istəyir. Yəni, efirdə nə oxusa, ona görə sevir. Yəni, biz efirdə bayağı musiqi və hind ritimləri üstündə bir mahnılar oxusaq, toyda da əlbəttə ki, onu bizdən istəyəcəklər. Mən özüm, yəni, biraz işə xanalı olmasın, mənim hələ ki, apardığım, yəni, idarə etdiyim toyda gəlib məndən o tərzdə musiqilər istəmirlər. Məndən gəlib, yəni, toydan qabaq əlbəttə ki, ev sahibi ilə görüşürük. Tofiq Quliyevdən mən təklif edirəm, bəli, əlbəttə istəyirik. Mən sadəcə bu yolun yolçusuyam, mən bunun tərəfdarıyam.
Heç mən inanın ki efirdə də o mahnılar səslənəndə mən bu dəqiqə öz məsələn evimizdə bir də görsə atam yaxşı adamdır. Keçir hansı otaqda qulaq asırdı o mahnıları. Əsəbləşirəm, əsəb keçirirəm həqiqətən. Həqiqətən. İndi atam olduğu üçün salamlayıram efirdən mən bu dəqiqə izləyirəm. Salamlayıram. Olduğu üçün özü də bilir ki əsəb keçirirəm. Otağa girib qulaq özü də bilir ki əsəb keçirirəm həqiqətən. Sadəcə yaşlı insandır. Bir dəfə, iki dəfə, üçüncüdə artıq yəni qırğın başlayır. Sadəcə olaraq doğrudan da o ritmdə o hind musiqiləri, İran musiqiləri üstündə oxuyan, mahnı oxuyan insanları mən qəbul edə bilmirəm. Nə də ifaçı kimi qəbul edə bilmirəm. Onu demək istəyirəm də mən. Eləməyəcəm. Yəni, onu demək istəyirəm. Rus dilli aktrisalarımız var bizim. Bundan ötəm yaxşı. O günləri bir oğlan, üzr istəyirəm, yəni Instagramda paylaşmışdı ki, mən deyir, Rəşid Beypudovun mahnısını biləm, bəlkə baxmışsın ona. Xaricdə oxuyur oğlanı, qulağa astırdım deyir orada mahnılara. Baxdım, əlif, hə, əlif. Ay sağ ol. Sonra deyir, utandım deyir ki, baxış sayı bu boyda böyük sənətkərə azdır. Hə, mən deyim məsələ necə olur, çox üzr istəyirəm. Əlif müsaləsində yaralı yerdən qalmışmış. Əlif uzun zaman bir aparıcılıq etdi. Bu adam yaşayır, oxşum, sərf eləmirəmsə, New York'da ya Kanada. Böyük bir tədbirdə hər kəs öz ölkəsində olan sənətçilərin mahnılarını səsləndirir. Bu dedi, Rəşid Beypudovdan səsləndirir. Hamı ayaq üstə alqışlayıb ki, yəni indiyənə kimi səslənən mahnıların arasında ən superi buydu. Bir az keçib, xoşuna gələn insan gəlib deyib ki, bəs bu sizin ən yəni super mahnınızdır. Mən bunu bəyəndim. İfa əla. Çox deyir biabırçılıqdır. Bunun 12 min baxış sayı var. Mən deyir onda utandım ki. Mən onu deyirəm də sizə. Bəli. Mən onda deyir utandım. Həqiqətən mən də utandım. Bilirsiniz necədir? Mənim əzizim. Yəni bayaq da oğlum məni düzgün başa düşmədi. Yəni mən onu deyirəm ki, biz elə bil musiqinin siz carçısısınız. Yəni insanlara siz nə göstərirsiniz, insanlar onu qəbul edirlər. Göstərməyənlər də var. Bizim də gənc göstərməyənlərin sayı göstərənlərdən daha çoxdur. Bizdə gənc nəsil var da. Bax baxın. Elə məsəl üçün mən baxıram insanlara ki, mən dəhşətə gəlirəm. Bu baxış sayı nə qədərdir? Amma baxıram yaxşı oxuyanlara. Baxıram onun baxış sayı azı. Ya bunlar yalanın qaldırırlar. Siz baxış sayının ölçümündə. Səhər-səhər durmuşam, deyirəm, şeyim qalxdı, başım fırlanır. Mən niyə tanımıram sizi? Onlar bir-birlərini yaxından tanısınlar. Bizim barışıq aşımız hazırdır. Birazdan bugün burada yüngülvari qalmaqal yaşayanları barışıq aşı ilə barışdıraq. Hətta Axçiçəyimdən elə güllər gəlib ki, məncə bundan sonra burada dava qırğın düşməz. Ustamızın şousu var birazdan. Bilməyənlərə xahiş edirəm. Asta din öyrəşək. Gələn həftə, üzümüzə gələn həftə mən X Magazin üçün çəkilişə gedirəm inşallah. İstanbula Altın Kələbəyi çəkirik. Nə üçün gəlsin? Mükafatlandırmanı. Bəli, Altın Kələbəyin sahibi Elvin Abdullayevdir. Canımın arzularıdır. Hadi arzularıdır qalıb ürəyində. Dillər xanım olacaq. Bəs sən məni aldadırsan sən. Arzularım qalıb ürəyində sənin. Sən məni aldadır eləm. Mən aldadırsan. Hadi deyən görə. İllər. Bax şu altın kələbə nə olacaq? Yerin gördün. Orda nə verinə? Danışarıq, danışarıq. Bir dənə Layla xanım. Ay Layla xanım. Bəli. Deməli hal-hazırda Instagram səhifəsində dünənki bu gün üçün paylaşdığım anonsda, anonsun altında yazılan şərhləri oxuyuram bayaqdan. Qırğındır. Hamı bir-birin qırır. Amma sizə bir sual var, o sualı verəcəm. Mənim ünvanıma pis söz deyənin özüdür. Mən oxumuram, indidən deyirəm. Kim nə deyirsə özüdür, əzizləri doğmalar. Yox, belə bir sual var. Ay, səsə baxın. Siz Allah, əziz tamaşaçılar, çox üzr istəyirəm səsimə görə. Çalışacağım ki, sabah bazar gününə düzəlim. Bazar səhəri, çünki sabah möhtəşəm olacaq. Naibə xanıma... De, içim nə olar? Naibə xanıma belə bir sual ünvanlayıblar Instagram səhifəsində. Yazıblar ki, Zümrüt xanım, rica edirik ki, cavabı ondan alın, çünki gözləyirik. Deyirlər ki, Fərda, Müşviq, Elməddin, yəni onlar da demək olar ki, məktəb keçməyiblər, amma siz niyə bəs elə aktorlarla filmə çəkilirsiniz sualına? Cavabı birazdan alacaq. Təşəkkür edirəm. Baş sponsorum, yumuşacıq.
baş sponsorumuz, daha doğrusu verişimizin dəstəkçisi, baş sponsor Adelina Xəz Qaleriyasına minnətdaram. Adelina Xəz Qaleriyasında 8 mart öncəsi, Novruz bayramı öncəsi hədiyələrinizi daha keyfiyyətli şəkildə, daha lüks hədiyələr təqdim edərək qarşınızdakına gedib Adelina Xəz Qaleriyasından ən sevdiyiniz xəzləri əldə edə bilərsiniz. Mərcan toyuqlarımız, mərcan toyuqları bugün Azərbaycanda ən gigiyenik qida məhsullarından biridir. Evdar xanımlar, yaxşı bilərlər. Hər mərcan alana deyirik can. Ay mərcan. Mərcan toyuqları hal-hazırda qadınların, xanımların seçdiyi, övladlarına ürək arxayınlığı ilə təqdim elədiyi, yedirtdiyi toyuqlardandır. Bizim topbuş mərcanımız var və hissə verilmiş, təndirdə hissə verilmiş bütöv toyuğumuz var. Hansı ki, çox tez bir zamanda evə gələrək onlardan istifadə edə bilərsiniz, qarnınızı doyura bilərsiniz. Soyuducunun müsbət gözündə 5 gün tam saxlaya bilərsiniz, belə ürək arxayınlığı ilə. Çünki onların paketləşdirilməsi, qablaşdırılması özəldir, xüsusidir və tezilə mən də gedəcəm orada görüntülərimi çəkməyə. İlbex bizim dəstəkçimiz, bizim xüsusi sponsorumuz və yaxud dediyim kimi İlbizin möcüzəsidir İlbex. İlbex hal-hazırda Azərbaycanda bir çox xanımlarımızın seçdiyi İlbiz prosedurlarının ən rahat üsuludur. Özdə ki, xanımlar, sizə deyim ki, bu geldən istifadə eləyəndən sonra üstündən biraz keçməmiş makyajınızı eləyib evdən çıxa bilərsiniz. Yəni, həm də yumuşaldıcı. Əlbəttə ki, həm bəylər, həm xanımlar istifadə edə bilərlər. Mən də qonaqlarıma təqdim eləyəcəm İlbəksdən. Qırışlara birə-birdir, yəni, biləsiniz. Qaxın billur sularından bəhrələnmiş bir insan kimi. Ay, dədə var. Bu insan təşəbbüs göstərdi ki. Sizin yerli bastığınız olmaya. Və bizim Evrolüks mətbəximiz. Evrolüks mətbəxində... Ustam, əllərinə sağlıq. Evrolüks mətbəximizin bütün məişət avadanlıqlarından bugün istifadə edərək ən keyfiyyətli yeməklərimizi pişirdik. Bugün sobamızdan istifadə elədik, tavalarımızdan istifadə elədik və barışıq aşı. Verişimiz başlayanda xoşa gəlməz hadisə yaşadıq Naibə xanımla Yaşar arasında. Amma həm də müsailə arasında, çünki yazırsınız bayaqdan. Və bu barışıq aşı ilə biz aranı yumuşaldacaq. Evrolüksdə kampaniyalar var, bayram qabağı gedin və kampaniyalardan istifadə eləyin. Necə? Tamaşaçılarımıza Əli Usta haqqında bir şey deyə bilərəm. Bismillah. Bu da ses güldü səhər tezdən. Sənin qulağın, sənin qulağın elə mənim studiyamdadır belə. Niyə imkan vermişsin yatsın ona? İstəməmişəm. Ona qonadı qapıda. Heç nə güldü. Güldü? Can. Yerişə bax. Rəşad. Ax çiçəyimdən tüllərəm. Yaşar qardaşımdır, Yaşar. Eyb yox, fərq eləmək. Can. Ax çiçəyimdən tüllər almışam. Amma çox ağırdır. Mən sənə kömək eləyərəm, baş üstə. Vay, dədə, vay. Ax çiçəyimə təşəkkür edirəm. Gözəl səsimdən. Ax çiçəyimə təşəkkürlərimizi çatdırırıq. Bilirsiniz ki, ax çiçəyimin bax bu təravətli gülləri öz yerli məhsulumuzdur. Öz Azərbaycanımızın torpağında yetişən qızıl güllərdir. Qəbələdən gəlir bizim güllərimiz. Ax çiçəyimdə 8 mart öncəsi yenə möhtəşəm kampaniyalar var. Ən tər güllərinizi, öz yerli güllərimizi, xaricdən gəlmə yox ha, öz yerli güllərimizi ancaq ax çiçəyimdən əldə edə bilərsiniz. Və bizim Zahar ustamız, canımız, ciyərimiz, bizim şovmen ustadı, elə belə ustadı. Bəh, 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 bəh. Naibə xanım, sizin şərəfinizədir ya bu. Hələ ondan əsə. Bu nə deyilə? Özümü ən bahalı toylarda hesab eləm. Əlidar. Bəli. Evrolüksumuzun sobasında pişib, o. Elə belə yerdə pişməyib. Onun içində nə var? Onun içində nyam-nyam. Tonga matimu, musik matimu. Ay Allahdır, niyə biz bu qadınlar bu qədər saf məxluqlarıq? Canımsız, canım. Bəh, bəh, bəh. Və salam. Və salam.
Sürətimiz. Baxdınız, gördünüz, qoyun bura aparım, onlara var söz. Bax. Bə, bə, bə. Alqışlayaraq. Salam olsun. Zahar usta. Buradan salamlarımızı çatdırırıq Zahar ustanın oğluna. Hal-hazırda bizi izləyir. İnşallah tez bir zamanda yüngülvaridir də hə, səhhəti mənim kimidir də, yəni mənim səsim pozulub, soyuqlamışam, o da soyuqlayıb. Allah cəfa versin hər kəsə. Allah hər kəsin evini, ruzusunu bol eləsin, süfrəsini bol eləsin. Əsas odur ki, aclıq olsa da nə olsun? Kef olsun. Kef olsun, mehribançılıq olsun, toy olsun. Deyən görəsən də toydan elə belə. Baxaq, görək bunun içində nə var? Naibə xanım. Bəli. Sondan, əslində sizə doymadım mən. Allah qoysa, yenə gələrsiniz. Çox istəyəm siz, Sevinç xanım, Əliyeva, sonra İlham Namik Kamal, o da bizi hal-hazırda izləyir. Və mənim bütün müəllimlərim. Buradan salam deyirəm bizim gözəl sənətkarımıza. Gözəl yox, görkəmli sənətkarımıza. Çox istəyirəm ki, bir gün sizin hamınızı bir efirə yığım. İnşallah, inşallah. Onda məktəb söhbətlər olmayacaq. Bəli, yox, onda məktəb qırğınlar olmayacaq. Yox, onda mən susacağım. Suala da qısa cavab alaq. Onda mən susacağım, çünki onlar məndən böyükdürlər. Sənətləri də böyükdü. Yaşar, atdılar, tut. Onda mən də, ev yox. O, indi biraz yaşdaşanda başa düşəcək hər şey. Əsas odur ki, səviyyəli, keyfiyyətli, savadlı işlərə qiymət verək və savadlı insanları irəliyə çəkək. Bəli, bəli. O ki, qaldı musiqidir, aktorluqdur, sənətdir. Bu sənət onsuz da daxilində varsa, Allah Taala onu haradansa çıxardır. Təbii. Təhsilini də alandan sonra, yəni sən daha söz ola bilməz. Təbii. Çünki bizim sənət ümumiyyətlə zərgər dəqiqliyi sevən bir sənətdir. Yəni, mən o mənada deyirəm ki, yəni istedadlı, əlbəttə istedadlı insanlar bu sənətə gəlir. Təbii ki. Qabiliyyəti olan insanlar gəlir. İstedadı var ki, buradadır. Təbii, amma istedadla bərabər, əgər sən məktəb keçirsənsə, əgər sən, yəni, daha da yaxşıdır. Dünya görüşün zənginləşir, ondan sonra, nə biləm, istedadın daha mükəmməlləşir. Canımsız, var olun, Hənə sual veririz, bayaq siz. Əşi, boş verin, geçsin o sualı. Cavabını deyərsiniz, İnstagramda yazarım izləyicilərimə. Həri, yox, onlar çox istidadlı insanlardır. Müşviq Elmətdir. Bəli, istidadlıdır və mən eşitdiyimə görə onlar Türkiyədə məktəb keçiblər, eğitim keçiblər, ikisidir. Və salam, cavabınızı aldınızsa, mən sizlə sağolaşıram. Qeyimə görə təşəkkür edəm Twinset Azərbaycan. Həm gənclik molda, həm də Baku, Port Baku molda. Sağ olun, sabah görüşərik. Qəlbimlə birgə atmasa yarım qalaram. Ruhuma incə-incə toxunar baxışım Xəyallarımdan qaçaq doğma tanışım Bir xəyal gerçək olmazsa Qalmaz marağı O zaman niyə olurdun onun qonağı, qonağı? Səsimi duymasan da səni çağıraram, yanımda olmasan da yanaram, qıskanaram, kölgən olaram, küstürsən də səni bağışlaram. İçimdən ah çəkirəm düşüm yadına, bir səbəb göndər mənə çatsın dadıma.
seni çağırarım. Yanımda olmasan da yanarım, kıskanırım, kölgen olurum. Küstürsen de seni bağışlarım. İçimden ah çekirim düşüm yadına, bir sebep göndermene şahsın adıma. Sebep göndermene şansın dadıma.